Naxçıvan Muxtar Respublikasının Səfərbərlik və Hərbi Xidmətə Çağırış üzrə Dövlət Xidmətinin sabiq rəisi Polkovnik Mirzə Cəlilovun barəsində Dövlət Təhlükəsizlik Xidmətində başlanmış cinayət işi üzrə yekun məhkəmə prosesi keçirilib. Əvvəlcə onu qeyd edim ki, Səfərbərlik və Hərbi Xidmətə Çağırış üzrə Dövlət Xidmətinin özü də ləğv olunub Naxçıvanda. O artıq Azərbaycan Respublikası Səfərbərlik və Hərbi Xidmətə Çağırış üzrə Dövlət Xidmətinin Naxçıvan baş idarəsidir. Amma bu Polkovnik Mirzə Cəlilovun rəhbərlik etdiyi orqan Naxçıvan Muxtar Respublikasının Səfərbərlik və Hərbi Xidmətə Çağırış üzrə Dövlət Xidməti olub. Çünki onun rəhbərliyi dövründə hələ bu xidmət ləğv olunmamışdı. Vasif Talıbovun istefasından sonra, istefasından bir qədər də əvvəl Naxçıvanda bir sıra dövlət orqanları ləğv edilərək mərkəzi icra hakimiyyəti orqanlarına birləşdirildi. Bilirsiniz ki, Dövlət Təhlükəsizlik Xidməti Naxçıvanda ləğv olundu, Naxçıvanda baş idarə yaradıldı, Dövlət Gömrük Komitəsi ləğv olundu, Naxçıvan baş idarəsi yaradıldı. Eyni zamanda Səfərbərlik və Hərbi Xidmətə Çağırış üzrə Dövlət Xidməti də ləğv edilərək baş idarəyə çevrildi. Yəni, müəyyən o güc strukturları artıq mərkəzdəki fəaliyyət göstərən dövlət orqanlarının baş idarələri şəklində fəaliyyət göstərir. Məhkəmə prosesi zamanı aydın olub ki, Mirzə Cəlilov hətta özünə polkovnik rütbəsi də veribmiş. Bu nümunə Naxçıvanda var idi. Vasif Talıbovun dövründə bəzi dövlət orqanları, xüsusilə hüquq mühafizə orqanları özlərinə rütbələr verirdilər. Mən indi ad çəkmək istəmirəm. Naxçıvanda vaxtilə fəaliyyət göstərmiş hüquq mühafizə orqanlarından birinin rəhbəri özünə polkovnik leytenant rütbəsi vermişdi. Həmin şəxsə polkovnik rütbəsini isə Vasif Talıbov vermişdi. Bilirəm ki, indi bu sahədən baş çıxan adamlar kifayət qədər buna təəccüblə yanaşacaqlar. Hətta bu səsləndirdiyim fikrə gülənlər də olacaq. Çünki Vasif Talıbov Ali Məclisin sədri idi, ali vəzifəli şəxsi, Naxçıvan ali vəzifəli şəxsi idi. Onun hansısa hərbi rütbə vermək səlahiyyəti yoxdur. Amma Vasif Talıbov o qədər arxainlaşmışdı, o qədər özündən razı bir vəziyyətə gəlib çatmışdı. Hesab edirdi ki, o artıq dövlət başçısı kimi rütbələr də verə bilər və s. və ilə axır. Deyirəm, yaxşı ki, general rütbəsi verməyib həmin şəxsə Vasif Talıbov. Yəni, o qədər artıq o nəzarətdən çıxmışdı, sonuç da bəllidir. Keçək əsas mövzuya, bu Mirzə Cəlilovla bağlı məsələyə ki, Mirzə Cəlilov qeyd etdiyimiz kimi bugün məhkəmədə cəzalandırılıb, ona 10 il həbs cəzası verilib. Təqsirləndirilən şəxsin vəkili Vüsal Həssanov çıxış edərək həmin dövrdə olan vəziyyətlərin nəzərə alınmasını, cəzanın yüngülləşdirilməsini, Azərbaycan Respublikası Cinayət Məcəlləsinin müvafiq maddəsinə əsasən təqsirləndirilən şəxsə şərti cəza verilməsini məhkəmədən xahiş edib. Mirzə Cəlilov da son söz deyib. O bildirib ki, ümumilikdə 30 il dövlətə xidmət edib. Bu xidmət dövründə hər zaman dövlətin mənafenin qorunmasında qarşıya qoyulan vəzifələri layiqincə yerinə yetirib. Deyib ki, ondan asılı olmayan səbəblərə görə indi buradadır. Həmin dövrdə kimlərinsə tapşırığını yerinə yetirib. Mirzə Cəlilov deyib ki, özümü buna görə qismən günahkar hesab edirəm. Sadəcə verilən tapşırıqları yerinə yetirmişəm. Məhkəmədən bunların nəzərə alınmasını xahiş edirəm, mənə şərti cəzanın verilməsinə köməklik göstərəsiniz. Məhkəmə qərar vermək üçün müşavirəyə çıxıb. Müşavirədən sonra hökm oxunub. Hökmə əsasən Mirzə Cəlilov 10 il müddətinə azadlıqdan məhrum olunub. O cəzasını ümumi rejimli cəzaçəkmə müəssisəsində çəkəcək və cəzası 15 fevral 2024-cü il tarixdən hesablanacaq. Qeyd edək ki, Mirzə Cəlilov Dövlət Təhlükəsizlik Xidməti tərəfindən həbs edilmişdi. O, Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 311.3.1, 311.3.2, 311.3.3, 32.5, 321.1 və 341.1-ci maddələri ilə təqsirləndirilir. Yəni, Mirzə Cəlilov mənimsəmədə, vəzifə səlahiyyətlərini aşmada təqsirləndirilib və beləliklə o 10 il azadlıqdan məhrum olunub.